Sabunçudakı körpünün aqibəti. Bir neçə gün öncə YPX az olaraq Sabunçu rayonu Əmir Bağırov küçəsində yeraltı tunelin bir hissəsinin yararsız vəziyyətə düşməsi ilə bağlı video süjet təqdim edib aidiyyatı qurumları tezliklə problemin həllinə səsləmişdik. YPX az olaraq yenidən hadisə yerində çəkiliş etdik. Artıq aidiyyatı qurumlar məsələyə reaksiya verib və həmin hissə təmir olunur. Biz də YPX az olaraq bu işdə əməyi keçən bütün şəxslərə, xüsusən 17 saylı xüsusi təyinatlı yol idarəsinin rəisi Vahid Muradova və Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinə təşəkkür edirik. Gülnar Ələndar qızı, YPX az.